ailəni, yoxsa Farizi gözləyirdiniz? Bəlkə də əlini, amma bugün onlardan heç biri olmayacaq. Bugün maq verilişinə mən Leylanın təqdimatında baxacaqsınız. Artıq kepkamdan, əynimdəki geyimimdən, ətrafdakı yaşıl sahədən və əlimdəki idman alətlərindən də gördünüz ki, və təxmin etdiniz ki, bugün vətəni Şotlandiya sayılan və çobanlar tərəfindən yaradıldığı ehtimal edilən qolf oyunu haqqında danışacağıq. Açığı, mən özüm də ilk dəfədir qolf oynayacağım və bunun sirlərini yaxşı-yaxşı öyrənməyə çalışacağım. Məşqçimiz indi mərkəzdədir, mən onun yanına yaxınlaşacağım. Mən deyəsən, bizim əlini də arxada gördüm, düzü dəqiq seçə bilmədim. Yəqin ki, məşqçinin yanında dəqiq baxacaq. Ola bilsin ki, paxıllıq eləyir və gəlib ki, görsün mən necə oynayıram bu qolfu. Biz gedirik məşqçinin yanına və maq başladı. Bizimlə olun, bu yarım saat ərzində bizimlə qalın. Mən elə bilirdim, təkcə əli buradadır, amma bütün maqlar buradaymış. Uşaqlar, necəsiniz? Yaxşı, sən necəsən, Leyla? Yaxşıyam, mən bugün qolf oyununu oynayacağım. Valla, heç nə bilmirəm bu oyun haqqında açığı. Elə əminəm ki, siz də mənim qədər az bilirsiniz. Yo, az bilir deyə bilməliyik, çünki məlahətim də sürət olub burada. Hamımız gəlmişdik bura makaletçi olaraq. Yaxşı, Əli, sən deyəsən çox bilirsin, amma mən sənin bura gəliş məqsədimi də bilirəm, sən niyə bura gəlmişsən. Yaxşı, bilirsən, mən bura tək qoyub oynamağa gəlməmişəm, yox, gəlmişəm, yeni aparacımızı izləyim bir arada. İzlə, onda axırda biz səndən yarışarıq, görərik kim öyrənib qoyub. Mən hazır, sən gel hələlik öyrənib gələrsin. Yaxşı, amma mən indi məşqimizin yanına gedəcəm, görüm bu qolf nədir ümumiyyətlə və necə oynanılır, sonra səninlə sonda yorulmayasınız. Sağ olun. Necəsiniz? Sağ olun. Belə təbiət qoynunda qolf oynamaq, ümumiyyətlə, hər hansı bir işlə məşğul olmaq yəqin ki, zövq vericidir. Açığı, mən bayaqdan bəyan edirəm, mən qolf haqqında bir bilirəm ki, belə bir alətlə oynanılır və belə bir sərt topla oynanılır, başqa da heç nə bilmirəm. Bugün sizin köməkliyinizlə bütün suallarımıza aydınlıq gətirəcəyik. Təbii ki. Mən bildiyimə görə çox Amerikada xüsusilə çox geniş yayılır və dünya miqyaslı bir oyundur, xüsusilə elitar bir oyun hesab olunur. Ümumiyyətlə, tarixə haradan gəlir bu oyunun? Ana vətəni olaraq Şotlandiyanı deyə bilərik, çünki məhz qolf oyunu orada yarınıb. Çobanlar arasında edilən oyun əsnasında artıq... Çobanlar bilsəydi ki, indi elitar oyun hesab olunacaq bu. Əslində, ondan sonra artıq krallar oyunu olub, amma belə deyək, oyun St. Andrews şəhərində yaranıb. St. Andrews qədim qolf klubudur hal-hazırda və bütün Avropa ölkələri, yəni Avropa Qolf Federasiyasına üzv olan bütün ölkələr məhz həmən St. Andrews klubu ilə hesablaşır. Yəni, qayda qanunlarını, hər şeyi o təyin edir və digər üzv olan ölkələr o qayda qanunla inkişaf edirlər. Biz o ölkələr sırasına aidik, yoxsa? Təbii ki, artıq 3 ilə yaxındır ki, biz o quruma aidik. Maraqlı da Azərbaycanda qolfa maraq nə dərəcədə yüksəkdir? Biz belə gözləməzdik, həqiqətən populyar olmağa doğru gedir. Çünki bizim Start New at Golf deyə bir proqramımız var. Bu xüsusilə hal-hazırda məktəblərdən başlamışıq. Məqsədimiz 2016-cı ildə yığmamızı artıq formalaşdırmaqdır. Uğurlar sizə bu işdə. Çox çətin bir yola başlamışsınız. İnşallah hər şey körünüzcə olar. Mən sizdən xahiş edəcəm ki, bir-iki element mənə ilə burada öyrədəsiniz. Mən kənardan olduqca asan görünür. Mən bayaq bir neçə top vurmaq istədim. Heyif ki, havaya getdi mənim alətim. İndi mümkündürsə, ümumiyyətlə, haradan başlamaq lazımdır. Hətta mən bunu da bilmirəm. Belə deyək, düz qurmusuz həqiqətən də hasanddır. Amma hasand olması üçün də bəzi qaydalar var. Başlayam. İlk olaraq qol çubuğundan başlayırıq. Və ən əsası, hər şeydən öncə isinmə hərəkətlərindən başlamalısınız. Çünki əzələləriniz açılmalıdır. Bu, təxminən haradasa 10-15 dəqiqə ən qısa olaraq gərək edəsiniz. Çünki əzələləriniz açılmadığı sürəcə arxaya doğru üst çəkildə. Çünki əzələlər açılmalıdır.
Ondan sonra yəni klassik olaraq belin. Bura qədər hissəsi çox asandır. Əziz tamaşaçılar, hamınız bunu eləyə bilərsiniz. Bundan sonra görək başımıza nə gəlir. Bundan sonra ayaqlarınızı açmalısınız, çünki bütün bədən üzvləri. Və mütləq rahat geyimdə olmaq lazımdır ki, o hərəkətləri etmək mümkün olsun. Heç olmasa ən azı 15 dəqiqə buna vaxt sərf olunmalıdır. Daha sonra biz qolf çubuğu ilə tanış oluruq. Qolf çubuğumuzu önümüzdə. Bu qolf çubuqlarının bir fərqi var mı, yoxsa hamısı eyni olur? Təbii ki, sizdə olan qadınlar üçündür, amma məndə olan iron adlanır, məndə olan sırf kişilər üçün. Sizin qolf çubuğunuz məncə daha nazikdir, nazik, məndə biraz qalındır, yoxsa fərqi nədədir? Xeyr, sizinki daha nəzidir. Əksinə, bəli, bəli, mənə əksinə. Elə göründür. Bəli, fərqi ondadır ki, qadınlar zərif olduqları üçün də, onlar üçün də, alətləri də, bəli, alətləri də zərifdir. Qol çubuğunuzu önümüzdə, baxın, sağ əllə tuturuq, sadəcə olaraq. Və iki barmaq yuxarısı, üç barmaq sol əlimizdə. Baxın, bu çizgi var burada. Bunu etmək asan olar məncə, yəni orada göstərilib hər şey. Sağ əlin balaca barmağını iki barmaq arasına yerləşdiririk. Digər sağ əlimiz sol əlin. Alınırmı məndə? Bəli, bəli, hələ gördüyüm qədər. Belə. Sol tərəf, yəni çizginin sol tərəf. Baxın, belinizi heç bir zaman bükmürsünüz. Üç mərhələyə bölürük öyrənməni. Yəni, birinci mərhələ, ikinci mərhələ və üçüncü mərhələ. Birinci mərhələ qolf çubuğu, baxın, bu vəziyyətdə olur, paralel, yerlə paralel. Ondan sonra buraya qədər backswing dediyimiz. Bu, yəni, yəqin ikinci mərhələdir. Bu, birinci mərhələdir. Backswing-i yavaş edirik, buradan artıq sürəti veririk, burada da bitiririk. Bu birinci mərhələ. Sol əliniz gücdür, sağ əliniz isə sadəcə dəqiqlik üçündür. Pis deyil, ən azından topa dəydiniz. Amma bitirdiyinizdə, baxın, topa yenə də bu vəziyyətdə qalır. Bir məqamı da xatırlatdınız mənə yeri gəlmişkən. Belə bir deyim var ki, bu oyunla bağlı. Oyunçu topu vurarkən ətrafda olan insanlar ona hörmət əlaməti olaraq top hədəfə çatana qədər hər kəs sanki səssiz və donuq halda həmin topun hədəfə çatmağını gözləyir. Bu etik qaydalardır, bəli, düz buyurdunuz. Oyun zamanı heç bir halda telefon səsi və ya danışıq ümumiyyətlə olmamalıdır. Sakit növ olduğu üçün, idman növü olduğu üçün daha çox sakitliyi tələb edir. Məhz ona görə də təbiət qoynunda bu oyunu oynayırlar. Qolfu hər halda belə bir təbiət qoynunda oynamaq əbəs deyil və mütləq ki, insanların psixologiyasına bir təsiri var. Düzdür, kənardan çox asan görülür. Sanki topu vurursan, qutardı, bitdi, getdi, çox rahatdır. Amma ümumiyyətlə, psixologiyasına nə qədər təsiri var insanın? Stres atmaq olurmu qolf oynayarkən? Belə deyək, qolfə artıq tanış olan insanlar sadəcə onu idman kimi deyil, məsələ, istirahat üçün gəlib bir-biri ilə oynayır. Məsələ, iş adamları aralarında hətta anlaşmanı da qolf oynayarkən bağlayırlar. Amma belə deyək, qonaqlarımız, məhz bizim burada qonaqlarımız gəlib, gözəl vaxt keçirdirlər. Çünki həm təbiət içində, həm də ki, məhz qolf oyunu bir tərəfdən də istirahat idman növü kimi də hesab etmək olar.
Radik, mən bildiyimə görə hər vuruşdan sonra qolf alətləri, bu alət dəyişməlidir. Misal üçün, siz dediniz ki, 100 vuruşa haradasa ilk olaraq başlayıb öyrənmək olar. İndi hər vuruşdan sonra biz aləti dəyişdik, belə çıxır ki, 100 alət dəyişməliyik. Təlim üçün ən ideal qolf çubuğu 7 nömrəli ayrındır. Yəni, məhz mənim əlimdə olan 7 nömrəli ayrın. Bəs mənim sizdə 8 nömrəli, bu da pis deyil. Yəni, 7 və 8 nömrəli məhz təlim üçündür. Yəni, daha doğrusu standart olaraq dünya ölkələrində istifadə olunur. Amma oyun zamanı bu hal dəyişir. Çünki T dediyimiz yerdən driverlə başlayırıq. Driver daha da fərqli bir qolf çubuğudur. Daha sonra 7, 4, 5, artıq o yerin düzənliyinə görə dəyişir və uzaqlığa görə. Çünki qolf, məhz qolf oyunda ən az xal qazanan qalib olur. Bu, digər idman növlərindən biraz fərqlənir. Bu deməkdir ki, ən az vuruşa, ən uzaq məsafəyə topu göndərmək qalibi elan edir. Bilmişəm deyəsən. Verilişimizin əvvəlində də xatırlayırsınızsa demişdim ki, əli ilə bir qolf yarışına çıxacaq. Görək kim öyrənir və kim daha yaxşı bilir. İndi gedək, mən hazıram, görək əli də hazırdır mı? Əli necə gedir? Yaxşı, Leyla, biraz yorulmuşam düzün səhərdən. Yorulmağı bəhanə eləmə. Ya, bəhanə xatırlayırsansa biz səndən qolf yarışına çıxmalıyıq. Bilirəm, gördüm, əməlcə məşğul edirdin sən səhərdən. Mən hazıram. Necə deyirlər, bu meydan, bu qolf sopası, bu da top. Birinci kimdən başlayaq? Buyur, sən xanımsa, sən başla. Yaxşı, mən itiraz eləmirəm. Vur. Əli, ürəyində nələr keçir, eşidirəm, ha, bax. Mənim topum sihirlidir. Sən mənim ürəyində nələr keçir, bilərdiməsi. Mən eşidirəm hamısını. Belə, buyur. Deyəsən, gəlib çəcək. Əyri vursam, gülməzsən. Mən də səndən pis alındı. Eytiraf edirsən, bu özü bir şeydir. Gəlməyən vaxt say qoyaq, 5 atışdan. Yaxşı, 5 atış. Kim yaxın çatdı, ən yaxın İndi məsafə. İndi 1-0 oluruq da, belə çıxırıq. Yox, niyə keyni məsafə vurmuşum? Məndə niyə hamısı əyri çıxır? Yaxına düşüb, yaxşıdır. Pis deyil. Mənimki ən uzağa düşüb. Əla. Yox. Dədəqin ayda, çatmadım. Lapaz. Mən ilk dəfə də oynayıram. Müəllimin dediyinə görə istə Müəllimin dediyi deyim ki, zərbə pis alındı. Əli, sən məyus olasan? Mən ya topu vurmasan sevmirəm də.
alınmadı. Əli, etiraf edək ki, ikimiz də eyni səviyyədə oynayırıq. Və mən görürəm ki, hava çox istidir və eşitmişəm ki, burada içəridə çox gözəl kafe var. Gedim boğazımı yaşlayayım, hələ görüləcək işlərim çox. Mən də getmək istəyirəm. Gəl, gəl bir yerdə gedək. Çox yorulmuşam çünki. Gəlmişkən, Qolf Federasiyası sizin rahatlığınızı da düşünür. Gəlib burada qolf oynadıqdan sonra bu yeni istifadəyə verilmiş kafedə istirahat edə bilərsiniz. Yəni, təkcə dostlarınızla yox, həm də ailə üzvlərinizlə burada birlikdə istirahat edə bilərsiniz. Övladlarınız sahədə qolf oynayarkən siz də onları rahat-rahat izləyə bilərsiniz. Qolf Federasiyasında olduqca maraqlı otaqlardan biri də 3D simulator otağıdır. Bu otaq vasitəsilə siz dünyanın ən böyük meydançalarını özünüzə virtual olaraq yaxınlaşdıra bilərsiniz və heç yerə getmədən həmin meydançalarda virtual olaraq qolf oynaya bilərsiniz. Bunun haqqında ətraflı məlumatı bizə təlimçimiz Rantik verəcək. Bunun üçün isə yollanırıq 3D simulator otağına. Bir daha salam, Rantik. Bu otaq da düzdür. Heç açıq təbiətdən geri qalmır, çünki hətta quşların səsinə qədər burada quraşdırılıb. Belə deyək də, yay fəslində gəlib qolf oynaya bilməyən, həm də qolfu çox sevən insanlar qış fəslində gəlib bu bağlı məkanda öz belə deyək, quşlarını tökə bilərlər qolf oynamaqla. Mümkündürmü belə? Qış fəslində ümumiyyətlə istifadəyə verilirmi bu otaq? Təbii ki, ən çox elə havalar qızan kimi hər kəs çöldə oynamaq istəyir. Amma qış fəslində gəlib artıq pis hava şəraitində gəlib burada oynayır. Biz bayaq da qeyd etdik ki, dünyanın ən iri qolf meydançaları burada virtual olaraq quraşdırılıb və heç uzağa getmədən buradan oynamaq olar həmin qolf meydançalarında. Biraz da siz daha geniş məlumatı sizdən alaq. Sadəcə olaraq belə desəm, həm təlim üçün artıq məsafəni burada öyrənmək olar. Çünki hər vuruşdan sonra burada topun gediş şatını və məsafəni metr və yardla göstərə bilərik. Yəni, göstərilir daha doğrusu. Bu ekranın sağ tərəfində köşdə həmin məsafə? Bəli, sol tərəfində və ortada məsafə göstərilir. Burada da artıq sahanın ümumiyyətlə görürük ki, saha necədir və su ərazi və ya otluq ərazini artıq qabaqcadan bizə göstərilir. Biz sadəcə vuruşumuzu edirik. İndi bir vuruşu da burada edək. Gördüyünüz gibi, baxın, yerdə də bu yaşıl rəngdə olan hissə otu göstərir. Yəni, ot üzərində olanda məhz buradan vururuq. Torpaqda isə gördüyünüz kimi qəhvə rəngi olanı yerdən hissədən vururuq. Bəs digər o rənglər nədir? Digər artıq asfalt hissə, yəni daha da daşlı hissəni bildirir. Oradan da vurmaq olar topu, yoxsa? Artıq ora gedibsə, vurmaq olar. Aydındır. Onda biz elə ənənəvi olaraq otluq üzərindən başlayaq və bir vuruş edək. Elə ilk vuruş driverlə vurulur, demişdim sizə. Bu gördüyünüz tiyi artıq yerə yerləşdirib, üzərinə topu qoyuruq. Biz açıq sahədə... Bəli, artıq o orada hazır idi, təlim üçün hazır idi. Həm də biz ayrıca otun üstündən də vurduq bəzən, burada mümkün deyil deyəsən. Burada mümkündür, sadəcə ilk vuruşu biz driver vuruşu ilə vururuq. Yəni, bu gördüyünüz driver qol çoporu ilə vururuq və daha sonra davam edirik.
top artıq otluq hissəyə getdi və topumuzu alıb otluq ərazidən oyunumuzu davam edirik. Amma golf çubuğu artıq dəyişir. Burada golf çubuğunu niyə dəyişirik? Əgər səhv etmirəmsə, golf çubuğunu dəyişirik, çünki driverlə artıq ot hissədən vurmaq mümkün deyil. Gəlin onda ot üzərindən mən sınayım. Təbii ki, təbii ki. Buyurun. Çox zəif oldu. Yəni, siz ilk mərhələlərdə olduğunuz üçün biraz çətinlik çəkirsiniz, amma... Amma golf oynamağı, heç olmasa ömründə birinci dəfədə golf oynayan insan bu otaqda məncə çətinlik çəkməz. Mən çünki ilk dəfədə oynayıram. Bəli, artıq özünə əmin olan, golfu oynaya bilən insanlar... Çox pis nəticədir, görməsəz yaxşıdır. Amma sadəcə burada oyun deyil, yəni həm də təlim üçün nəzərdə tutulub. Həmən o gördüyünüz, çöldə gördüyünüz range, biz burada da onu görə bilərik. Maraqlıdır, burada daha asandır öyrənmək, yoxsa açıq təbiətdə daha rahatdır öyrənmək? Təbii ki, hər şeyin ən yaxşısı reallıqdır. Amma burada, belə deyək, həm əyləncə məqsədi ilə daha çox üstünlük verilir. Amma burada da artıq bu riyazi məsələləri burada çözə bilərsiniz. Daha rahatdır burada, həm də burada... Vuruşunuzun neçə metr və yard getdiyinizi burada artıq təyin edə bilirsiniz. Çöldə düzdür, kömək lazımdır, sonra ölçmələr lazımdır. Burada hazır elektron formatda verilir. Bəli, artıq hazır vəziyyətdə verilir. Çox sağ olun ətraflı məlumat üçün. Hər kəsi biz də dəvət edirik bu otaqdan yararlanmağa. Təbii ki, məsləhət görərdik. Əziz maklar, mən sizə Golf Federasiyası və golf oyunu haqqında demək olar ki, hər şey demişəm, amma hər idman növündə olduğu kimi golf oyununun da özünün xüsusi geyimləri var. Mən heç bu geyimləri özümdə evdən, yəni özümlə gətirməmişəm. Golf Federasiyasının tərkibində belə bir mağaza yerləşir, həm də geyim otağı demək olar. Burada istənilən zövqə uyğun golf oyununun geyimləri var. Çantalardan tutmuş, ayaqqablara qədər hər şey var. Məni də yeri gəlmişkən Golf Federasiyası bu geyimlə təmin etdiyinə və bu geyimləri mənə etibar etdiyinə görə xüsusi təşəkkürümü bildirirəm. Əziz maklar, verilişimiz davam edir. Golf Federasiyasının Beynəlxalq Əlaqələr və Golfun İnkişafı şöbəsinin rəhbəri Könül Ağavirdiyevə ilə söhbətləşəcəyik. Könül xanım, ümumiyyətlə, Azərbaycanda indi golfun inkişafı hansı səviyyədədir? Ümumiyyətlə, Azərbaycanda Golf Federasiyası artıq 2 il bundan öncə rəsmi olaraq yaradılmışdır. Lakin biz, demək olar ki, son yarım ildə artıq çox ciddi və fəal işlərimizi davam elətdiririk. Söyləyə bilərəm ki, Azərbaycan Golf Federasiyası bugün golfin inkişafı istiqamətində çox ciddi işlər görür. Bizim Azərbaycanda golfin inkişafı zəminində çox böyük planlarımız var, yəni respublika səviyyəsində çox böyük planlarımız var. Əsas məqsədimiz, əslində yenə də əsas məqsədimiz golfu bir oyun olaraq Azərbaycan cəmiyyətinə çatdırmaq və hesab etsək ki, golf dünyada çox məşhur bir royal, elit idman növüdür və biz çox istəyirik və əsas istiqamətləndirdiyimiz sahə, strateji planlarımız bunu Azərbaycanın geniş cəmiyyətinə çatdırmaqdır. Yer gəlmişkən, golf oyunları Rio-da keçirilən olimpiya oyunlarına da daxil edilib. Bu, o deməkdir ki, golf artıq idman növləri sahəsində öz xüsusi bir yerini tutur. Azərbaycanda ümumiyyətlə maraq nə dərəcədədir golfa? Düzgün qeyd elədiniz, ilk dəfə olaraq gələn, ilk dəfə deyil də əsrin əvvəlində bir əsr bundan öncə golf olimpiya oyunlarının tərkibində olub və artıq demək ki, bir əsr sonra yenidən golf olimpiya oyunlarına qayıdır. Bu, dünya üçün çox böyük bir hadisədir.
Və bu hadisə özü onu göstərir ki, artıq dünyada qolfa maraq daha ciddiləşib. Yəni, qolf iki istiqamətdədir. Qolf həm ciddi bir idman növüdür, eyni zamanda qolf bir istirahət növüdür. Əyləncə deməzdim, amma bir istirahət növüdür. Və biz əslində çox şadıq ki, dünyaya qolfun bu cür ciddi formada vüsət aldığı bir dövrdə və məhz bu dövrlərdə biz Azərbaycanda qolfu inkişaf elətdiririk. Bu, bizə əslində çox böyük bir köməkdir Azərbaycanda qolfun inkişafı zəminində. Çox böyük bir yardımdır bizim üçün və biz əlimizdən gələni eləməyə çalışırıq və ümid edirik ki, çox qısa bir zamanda Azərbaycanda böyük bir kütlə, yəni burada söhbət böyük bir kütlədən gedir, kütləvi şəkildə insanlar qolfu tanıyacaqlar birinci, sonra sevəcəklər, üçüncü də oynayacaqlar. Könül xanım, siz federasiyanın fəaliyyətindən də qeyd etdiniz ki, müxtəlif layihələriniz olacaq. Biz də bu layihələr haqqında qısa bir məlumat verə bilərsiniz. Nələr planlaşdırırsınız növbəti illərdə? Mən sizə söyləyim ki, Azərbaycan Qolf Federasiyası əslində bugün çox ciddi bir işlərlə məşğuldur. Birinci, söyləyim ki, Azərbaycanda qolfun inkişafı eyni zamanda onun yayılması ilə əlaqədar eyni zamanda qolf federasiyanın strukturunun qurulmasıdır və bunun əsasını təşkil edir Azərbaycanda beynəlxalq turnamentlərin keçirilməsi, yarışların keçirilməsi və bu sahədə biz çox ciddi işlər görürük. Yəni, bu söyləmək bunu çox asandır, amma inanın ki, bunu həyata keçirmək bunu söylənilən qədər də asan deyil, amma biz çox böyük işlər artıq demək olar ki, nail olmuşuq. Bu il ərzində Azərbaycanda iki böyük bir tədbir planlaşdırırıq. Bu tədbirlərdən biri ilk qolf tədbiri adını verəcəyik ona, onu biraz sirr olaraq saxlayıram, qoy cəmiyyət üçün maraqlı olsun. Və ikinci tədbirimiz isə beynəlxalq tədbiridir və biz bunu inanın ki, dünya səviyyəsində beynəlxalq formada, səviyyədə həyata keçirməyi planlaşdırırıq, artıq işlər başlayıb və Azərbaycan cəmiyyəti çox bir qısa bir müddətdə bu tədbirlərin həm iştirakçısı olacaq, həm də hesab edirəm ki, bu tədbirlər onlara bir daha qolfun nə dərəcədə və hansı səviyyədə bir idman növü olduğunu sübut eləyəcək və təqdimatımız da məncə çox gözəl olacaq. Biz buna öz tərəfimizdən tam əminik. Biz də əminik və ümid edirik ki, hər şey planlaşdırdığımız kimi olar. İndi tamaşaçılar, maqlar bizi izləyir və təbii ki, qolf həvəskarlarının sayı bəlkə də artacaq sizin məlumatlarından sonra, bizim verilişimizdən sonra və biz bilirik ki, həm də Qolf Federasiyasına üzvlük mümkündür. Üzvlük haqqında nə deyə bilərsiniz? Hansı formada həyata keçirilir bu? Qolf Akademiyasının qapıları bugün hər kəsimizin açıqdır. Bütün azərbaycanlılara, bütün şəhərimizin qonaqlarına. Burada gəlib 2 saat ərzində və yaxud 2 saatdan artıq, yəni paket 2 saatdır, gözəl zaman keçirə bilərlər. Qiymətlər müxtəlifdir. Bu qiymətləri dəqiq öyrənmək üçün bütün detalları ilə bizim telefon nömrələrimiz var. Ora zəng edib dəqiqləşdirə bilərlər. Bu həm saat hesabına oynaya bilərlər, həm də aylıq abunə ola bilərlər. İstəsələr, illik də abunə olarlar. Bu, onların öz şəxsi arzularından asılı olacaq və hesab edirəm ki, onlar buna peşman olmayacaqlar. Təbii ki, peşman olmayacaqlar. Çox gözəl ərazidir. Biz də olduqca böyük zövq aldıq bugünkü qolf oyunumuzdan. Həm də bilmirdik qolfun incəliklərini bugün təlim zamanı öyrəndik. Belə çox təşəkkür edirik sizə ətraflı məlumatlara görə və gələcək fəaliyyətinizdə uğurlar arzulayırıq. Əziz maqlar, artıq bir verilişimizin də sonuna gəldik. Bugün xatırladım ki, sizi Qolf Federasiyası ilə tanış etdik və qolf oyununun incəliklərini sizə çatdırdıq. Növbəti görüşlərə qədər salamat qalın.